Qaşığı əymək illüziyasının sirrini sizə açıqlayıram. Diqqətlə baxırsınız. Bəli, bu necə baş verə bilər? Şimdə hələ yoxla var. Yoxla. Kameraya bilək işlər. Şimdə bir əyri qaşığı götürürsünüz, bir də kəsik bir qulp var. Baxın, bu formada tursuz əyri qaşığı. Və qulpu da bu hissəyə qoyursunuz. Baxın. Və bu əyildiyi zaman öz-özünə əyilir. Baxın. Və qaşığı bu cür göstərirsiniz. Qulp isə burada qalır.